Bəli, tamaşaçılarımız, efirimiz davam edir. 16 may tarixində görüşürük sizinlə, əziz tamaşaçılarımız, 2023-cü ildə. Bəli, bu il Ulu Öndər ilidir və bir sıra tədbirlər keçirildi və yenə də keçirilməkdədir. Azərbaycan heykəltaraşları, rəssamlar da bu işdə ön plandadılar. Belə ki, Ulu Öndər Heydər Əliyev İrsi Festivalı çərçivəsində heykəltaraşların workshopu təşkil olunub ki, bu barədə elə qonaqlarımız bizə söhbət, özləri söhbət eləsələr, məncə Səbinə çox yerinə düşər. Mən də elə düşünürəm, ona görə də qonaqlarımıza, tamaşaçılarımıza təqdim edirəm. Arts Council Azərbaycan təşkilatının rəhbəri Heydər Əliyev İrsi adlı festivalın müəllifi Dadaş Məmmədov, heykəltaraşlar workshopunun kuratoru Teymur Qəribov və heykəltaraşlar workshopunun iştirakçısı Aysel Nağiyeva bizim qonağımızı. Sabahınız xeyir olsun, hər birinizi salamlayıraq, hoş gəlmisiniz. Dəvətiniz üçün təşəkkür edirik. Biz təşəkkür edirik. Dadaş müəllim, istəyərdik elə bu festivalın ərsəyə gəlməsi haqqında danışaq. Kimlər qatıldı bu festivala, necə keçdi, hansı fikir mübadilələri baş tutdu, ümumiyyətlə ilk təsiratlarınız olaraq, sonra digər qonaqlarımızla da söhbətə keçərik. Qeyd etdiyiniz kimi, bu il Heydər Əliyevin ili olduğu üçün biz də düşündük bir Art Council təşkilatı hər dəfə olduğu kimi biz də öz festivalımızı öz tövbənizi tövbənizi vermək üçün öz festivalımızı yaratdıq və bu Heydər Əliyev İrsi adlanır və silsilə tədbirlər planlaşdırılır. Bu iki ay ərzində, yəni may və iyun aylarında çox sayılı tədbirlər nəzərdə tutulub. Onların sırasında heykəltaraşlarlandır, rəssamlarlandır, musiqi iləndir, uşaq sənəti iləndir və belə geniş bir proqramımız var. Sadəcə hamısını açıqlamıram, bir-bir elədiyicə olar. Reallaşdıqca danışacaqsınız onlarla. Və ilk tədbirimiz məhz workshopdan başladıq. Bu, düşündük ki, biraz qeyri-adiliyi verir. Yəni, sadəcə bir toplaşıq. Hazır əsərləri təqdim etməkdənsə o prosesi göstərmək daha maraqlıdır. Konferans keçirmək və yaxud dairəvi masa, ulu öndəri yada salmaq gözəl bir təşəbbüsdür. Amma biraz qeyri-adiliyi ilə yanaşmaq. Bəli. Biraz fərqli yanaşmaq. Zaten işinizin gözəlliyi də elə budur. Yəni, bunu da biraz ön plana çəkərək, bax, bu addımı atmışsınız, çox gözəl bir taktikadır yeri gəlmişkən. Düşündük ki, biraz fərqlənir, fərqli bir layihə ilə bu dəfə çıxış edir və heykəltaraşlar workshopunu düşündük, ərsəyə gətirir və qeyd etmək istəyirəm ki, bu ikinci dəfədir biz bu workshopu keçirdik. Ümumiyyətlə, Azərbaycanda heykəltaraşlar workshopu bildiyimə görə olmayıb, amma İlk dəfə biz onu 2014-cü ildə Deyim müəllimlə birgə etmişdik. Orada heç bir mövzu yox idi. Biz sadəcə toplaşmışdıq və qonaqlar gəlirdi, oturdurduq onları, onların heykəllərini, portretlərini, büstlərini hazırlayırdı və çox gözəl bir layihə alınmışdı. Və düşündük ki, bu çətin layihə olmasına baxmayaraq, yəni çox rəssamlarla fərqli olaraq heykəltaraşların içi daha çətindir və uzun vaxt tələbir, çox maraqlıdır. Amma daha maraqlıdır. Amma maraqlı, təbii, təbii. Bəli, o proses ələxsus hazırlanması. Ümumiyyətlə, proses də çox maraqlı prosesdir. Və biz düşündük ki, məhz festival çərçivəsində heykəltaraşlarla da bir layihə eləyik və Deyim müəllim dəvətimizi qəbul elədi və sağ olsun bu ərsəyə getirdi bu tədbiri, yəni bu tədbirin kurasiyasını öz boyunda götürdü və dediyiniz kimi rəssamların seçimi, mövzunun seçimi və ümumiyyətlə, bu Heydər Əliyevin büstünü 2 saatin ərzində yaratmaq hər adamın... 2 saatin? 2 saatin ərzində yaratmaq hər adamın işi deyil. Yəni, bu sənətkar, yalnız sənətkarın elədiyi işi olurlar. Yəni, çox gözəl keçdi bütün tədbir və düşünürəm ki, iştirakçılar da həzz aldı, zövq aldılar bu layihədən. Yəni, bizim hava şəraiti biraz bizə mani oldu, amma... Belə baxanda çox gözəl layihə. Bütün maniyələri dəf edib yaradıcı insanlar. Bəlkə Teymur müəllimlə davam edək. Teymur müəllim, bir balaca iştirakçılar haqqında bizə məlumat verin. Bir iki rəssamlıq akademiyasının müxtəlif fakültələrindən olan tələbələr qatılıblar. Birinci salamlayıram, sabah olsun, xeyir deyirəm. Deməli, iştirakçılar belədir ki, Azərbaycan Dövlət Rəssamlıq Akademiyasının heykəltaraşlıq fakültəsindən də əksəriyyət. Necə ki, bu heykəltaraşlıq workshopu olduğu halda biz də fikirləşdik ki, ancaq heykəltaraşlar iştirak edəcək indi hal-hazırda. Mövzu, biz belə fikirləşdik ki, necə ki, 100 illiyə aid Heydər Əliyevin 100 illiyinə fikirləşdik ki, belə bir kompozisiya fikirləşək. Hansı ki, orada Heydər Əliyevin
yolu, yani ki o faaliyet yolunu kısmen de olsa gösterebilir. Bilirsiniz ki heykelde böyle şeyleri göstermeyi çok çetin. Çok çetin olur, belli. Yani yağlı boyayla, grafikayla bir hansı imkanlar daha geniş olur. Heykel tıraşlıkta bu çok çetindi. Ona bakmayarak biz çalıştık bu kompozisyonu tamamlayaq. Yani ki Ulu Önder hansı sahelere dikkat yetirmişdirse ve o sahələr inkişaf eləm. Biz çalışdıq o sahələri elə bil ki görsədik bu kompozisiyada. İnşallah biz tam tamamlamadık ama böyle bir 80% işini görə bildik. Sağlıq olsun biz fikirləşirik o işin texniki tərəfləri var. Biz onun formalarını çıxartmalıyıq ve o sərgilənəcək. Və o ki qaldı büstdə yenə də biraz riskdir. Hər bir heykəltaraş bilir ki o müddətə Eydər Əliyevin heykəlin biraz Bəli. Cəsarət tələb edir. Düzü, mən özüm də biraz risk eləyim. Mən biraz günlər bilirdim, ən azından saatlar, amma iki saat ərzində. O həmən üslub etüd deyilir, etüd, qısa müddətdir, etüd deyilir. Çalışdıq nəsə eləyək, özüm də belə biraz həyəcanlıydım, doğrudan da bu o müddət deyil. Yəni ki, o müddətə, hansı ki, o birisi workshoplarda eləmişik. Biz, misal üçün, 4 saat, 5 saat heykəltaraşlar əslində etüd eləyə bilir. Yani müəyyən cizgiləri oxşadır. Hətta elə gözəl etüdlər alınır ki, heç o misal üçün aylarla işlənən iş o effekti verir. Etüdün gözəlliyi ondadır. O diri alınır. Təmin bəy, bizim şübhəmiz yoxdur sizin işlərinizə. Əvvəla biz burada studiyamıza danışarkən Aysel xanım özünüz də görürsünüz. Rejissorlarımız o kadrları, sizin gördüyünüz işləri zaman zaman ekrana gətirirlər. Bir də mən Teymur müəllimin işini harada görmüşdüm? Mükəlim Müşfiqin öz dəst dediyi məktəbdə onun heykəlinin açılışında çox gözəl, Müşfiqin adına layiq bir heykəl yapmışdınız. Əllərinizə sağlıq, təşəkkür edirik. Aysel xanım, siz eşidək. Mən də hər kəsi salamlayıram. Sabahınız xeyir. Və ilk öncə təşəkkürümü bildirmək istəyirəm Dadaş müəllimə belə bir təşəbbüsə görə. Bəli. Həqiqətən də heykəl taraşları unutmadı və bizlə də bağlı bir tədbir təşkil elədi və Teymur müəllimə çox təşəkkür edirəm ki, cəlb elədi tələbələrini. Bizim həm də müəllimimizdir Teymur müəllim akademiyada. Mən oradakı işlərdən danışmaq istəyirəm. Çünki bütün iştirakçılar adından çıxış edirəm burada, tək öz adımdan deyil də. Orada bizdə belə bir maraqlı bir şey var idi ki, 8 dənə mövzu verdi Teymur müəllim bizə və hərəmiz bir mövzunu seçdik. Və mövzunu seçəndə biz birinci onun skeç, yəni qısa bir cizgilərini eləyirik, cızma qara formasında və ideyamızı formalaşdırıq və demək olar ki, hərənin bizdə heykəltaraşlarda özünün dəsti xətti, öz ideyaları olur və orada hərənin fərqli ideyası var idi və ora gələndə bizdə belə bir maraqlı bir ideya yarandı ki, bir pano yaradaq. 8 dənə iş birləşsin, bir ideyanı yaratsın. Onun haqqında Teymur müəllim danışsa daha yaxşı olar. Mən qısa detallara keçmək istəyirəm və biz öz fikrimizi böyük bir işin içində tapmağa başladıq. Elə yerindəcə, səhər tezdəndən başladıq. Onda həm karkası qurmaq, həm o ideyanı orada yaratmağa düşünmək və yerində düşündük demək olar ki, nəyi harada işləyəcəyik və həqiqətən də çox həyəcanlı bir proses idi. Çünki biri var emalatxanamızda oturaq, emalatxanada sakit, öz işimizi görək. Hə, alınmadı, təzdən düzəldim. Burada o variant yoxdur. Yəni, böyük bir riskdir. Canlı olaraq, böyük kütlə qarşısında, insan qarşısında sizə onu hazırladınız. Bəli, və biz onu artıq insanlar gəlib baxacaqdı və ona kimi də biz demək olar ki, fikrimizi hansısa bir detala kimi çatdırmalıydıq. Siz konkret hansı iş üzərində işlədiniz? Mənim öz işim neft sahəsi üzrəndi və orada belə bir məsələ var idi ki, mən Bakı Ceyhanı canlandırmaq istədim və Bakı İpək yolundan. Necə ki, o vaxtlar İpək yolunda ticarətimiz, yəni bizim Şərqin qərbin ticarəti Azərbaycandan keçirdi. Və indi onun belə deyim, davam elətdirir bizim Bakı Ceyhan qaz kəmərimiz. Və işimdə yuxarı hissədə dəvə karvanı keçir və aşağı hissədə bizim bəli buruqlarımız, lakin buruqları çox maraqlı alındı ki, Teymur müəllim də kömək elədi, günəşin şüaları şəklində dənizə düşərkən.
Yani çok farklı bir formada yani ki Ərsəyə gətirdiniz bu işinizi. Bəli. Yani belə deyim, demək olar ki hamısı yerində baş verdi. Aysel xanım, siz danışırsınız, bax kadrlar gedir. Bilmirəm əziz qonaqlar, Səbinə siz də deyəcək. Mən baxanda insan valeh olur. Çox gözəl bir həyəcan bürüyür ki ekran eləyən gənclər olsun, orada iştirakçılar canlı bu hadisənin şahidləri olsun. Ona görə dadaş mənim sizə təşəkkür edirik ki, bax bu gözəl hissləri yaşatmışsınız sənət sevərlərə. Mən istəyərdim, çox özür istəyirəm, Teymur mənim, o 8 mövzu hansıydı? Biri bildik ki, net vuruqları, Aysel xanım qeyd etdi. Çünki Ulu Öndər Heydər Əliyev dediniz, fəaliyyət sahələrini əhatə edirdi. Ona görə mövzuları bir balaca açardınız qısa da olsa. Biz hansı sahəni qeyd edə bilmərik Heydər Əliyevin? Orada müdahaləsi, imzası olmasın. Ümumiyyətlə, mövzu çoxdur. No, biz ən belə aktual mövzular, misal üçün hərbi, neft, elm, incisənət. Yəni ki, bu mövzularda hər bir elementlərdən istifadə elədik ki, indi olubusun nəsə fikrinə... Aha, təliyə biləsiz. Bəli, bəli, bəli. Yen deyirəm, Heydər Əliyevin elə bir mövzu olmayıb, elə bir sahə olmayıb ki, ora bəli, bəli, əvəzsizdir. O sahə o diqqətsiz qalsın. Yəni biz çalışdıq belə ən belə də aksenti verdik, ən belə necə deyim, yadımızda olan bir şeylərə. Hansı ki necə deyim, dövlətçiliyimizi irəli apardı. Hamı bilir, bütün dünya xəbəri var bu işlərdən. Yəni, çalışdıq maksimum istifadə eləyək. Qısa kompozisiya, 8 panoya daha geniş. 8-dən ne üçün 8 oldu? Bizim o 8 güyüşəli ulduzumuz. Ulduzumuz, bəli. Misalında ulduz eləyə bilmədi. Amma yerində deyişdi kompozisiyanı və böyük bir pano yarandı. Özdə, misal deyim ki, ekspromptum oldu. Biz eskizlər, hamı uşaqlar eskiz gətirmişdi, amma onları hamısını bir araya gətirib və bir kompleks şəkildə bir iş eləmək çox çətindir. Həm də hələ eləyəsən ki, hər rəssamın dəstxəttini pozmuyorsan. Aha, bax, əsas şərtlərdən biri budur. Bir-birinə qarmoniya yaransın. Bəli. Bu kimi şey çox çətin bir məsələdir. Yəni ki, 8 ayrı rəssamı bir araya toplama və bir əsər yaratma. Düşünəyim ki, bir az rahatlığı da var bunun. Çünki söhbət Ulu Öndərin irsindən gedirsə, təbii ki, burada bağlar, əlaqələr, bir az profesionallıq tam olaraq iş öz-özlüyündə çox gözəl bir nəticə verir. Bəli. Biz indi düşünürük, həmin o birisi ki, heykəltaraşlar, yəni əsəri yaradandan sonra onun forma çıxarması var. Texniki işlər. Texniki proseslər var. Prosesi var. Bu hamısı bitəndən sonra əsərin nümayişi olacaq və o nümayişə qədər biz rəssamların da workshopunu təşkil edəcəyik. İndi rəssamlar da workshop olacaq və həmin o workshopda rəssamların əsəri nümayiş olandan sonra sərgi olacaq. Sərgidə həmin əsərlər nümayiş olacaq, həmin bu pano da həmin o əsərlərlə birgə sərgidə nümayiş olacaq. Yəni bu yekun sərgi kimi olacaq. Uşaq rəssamların, yəni iyun ayında bizdə... Bir gün uşaqların müdafiəsi günü ilə bağlı. Həmin gündə biz uşaqların da Heydər Əliyev ilə bağlı mövzusunda çəkdiyi əsərlərini başlayacaq. Yenə təkrarlayım, layihələrimiz çoxdur və çalışacaq ki, geniş şəkildə bu mövzunu əhatə edək və nümayiş etdirək. Təşəkkür edirik. Belə görürüm ki, sizin iş qrafikiniz çox sıxdır və çox zəngindir. Ona görə mən düşünəm ki, dadaş müəllimi, onun silahdaşlarını studiyamızda tez-tez görəcəyik və bundan çox şadıq yeri gəlmişkən. Təşəkkür edirik. İndidən elə o qarşıya qoyduğunuz layihələrin uğurla yerinə yetməyini arzulayırıq ki, bizə bütün bu uğurları sevindirərək, işıqlandırırıq. Xatırladaq ki, bu dəqiqələrdə studiyamızın qonaqları Arts Council Azərbaycan Təşkilatının rəhbəri Heydər Əliyev, İrsə adlı festivalın müəllifi Dadaş Məhmədov, Heykəltəraşlar Workshopunun kuratoru Teymur Qəribov və Heykəltəraşlar Workshopunun iştirakçısı Aysel xanım Nağıyeva bizim qonaqlarımız idi. Minnətdarıq, təşəkkür edirik.